Təbiət qoynuna, dağlara, meşələrə, göllərin, çayların sahilinə, bulaq başına üz tutan turistlərin ən çox ehtiyac duyduqları həmin ərazilərdə minimal bir komfort yaratmaq, bəzən isə gecələmək üçün yer tapmaq problemidir. Düzdür, bir çox turizm obyektləri, istirahət zonaları bu ehtiyacı qarşılayır. Amma elə turistlər də var ki, onlar insanların çox toplaşdıqları bu infrastrukturlu yerlərə deyil, toxunulmamış təbiət qoynuna, sakit məkanlara üstünlük verirlər. Şəhərlərdən, xarici ölkələrdən təbiət qoynuna üz tutan belə turistlər bu minimal komfortu yaratmaq üçün lazım olan əşyaları, adi qab-qacaqdan tutmuş çadırlara, oturacaqlara qədər hər şeyi özləri ilə daşımaq məcburiyyətində qalırlar. Bu isə o deməkdir ki, tələbat var. Əgər yaşadığınız ərazi turistlərin üz tutduqları belə məkanlardandırsa, o zaman elə evinizin içində turistlərə adi qab-qacaqdan tutmuş oturacaqlara, çadırlara qədər dağlarda, meşələrdə, çaylarda, göllərin sahilində minimal komfort yaratmaq və təbiət qoynunda istirahəti daha komfortlu etmək imkanı verən kirayə məntəqəsi yaratsaz, uduzmazsız. Turistlərin sizin təklif etdiyiniz xidmətdən xəbərdar olması üçün isə öncədən tematik saytlarda, sosial şəbəkələrdəki mövzuya uyğun qruplarda elanlar yerləşdirmək lazımdır ki, bölgəyə gələn turistlər minimal komfort üçün lazım olan həmin əşyaları şəhərdən özləri ilə daşımadan, daha yüngül yüklə, daha rahat sizin məkana gələrək lazım olan əşyaları orada sizdən kirayə götürsünlər. Bu xidmətə turistlərin ərzaq ilə təmin edilməsini də əlavə etsəz, tam kompleks bir xidmət servisi təklif edən iş adamına çevrilə bilərsiniz. Bu yay turistlərin qayğılarını azaltmaq və əlavə gəlir əldə etmək istəyirsinizsə, indidən başlayın. Yeni biznes ideyanız uğurlu olsun.